Beləliklə biz Saray qəsəbəsində, biz o Saray postu ilə üzbəüz ərazidə olan Bol Martdayıq, həmişə bolluq olsun. Baxın, burada görün necə xanımlar çalışır, biş-düş eləyir. Ay, əziz xanımlar, sizin də 8 martınızı ürəkdən təbrik eləyirəm. Ax, bax, bizim xanımlarımız bu, fədakar xanımlar. 8 martdır, amma hal-hazırda da çalışırlar, işləyirlər. Necəsiz? Sağ olun, yaxşıyam. Sizin də bayramınızı təbrik edirəm. Həmişə, yaxşı olun, çox sağ olun. Bugün biz Bol Martdayıq və bura bizə artıq doğma yerdir. Bir dəfə simit hazırlamışdı qızlarımız və Günel xanım da yanımızda. Necəsiz əzizim, bayramınızı ürəkdən təbrik edirəm. Sağ olun. Həmişə işdə, gücdə, həmişə bax belə bolluq olsun. Qızlar bu dəfə 8 martı qeyd etdilər. Mən səni maç eləməmiş, hansı martdan danışam? Hansı 8-dən? Axı, biz... Qızların qonağı Müğənni Elnur oldu. Ay, mətanət, başıma dönərəm. Fərvanə və Məlahətin gördüyü işlər. Bunu mədə yazıq necə həzm eləsin? Günün sonunda isə yaylıq həyəcanı. İstəməzdim ki, belə əziz gündə nəsəbə çox pis oldum. Çünki mən özüm... Bunlar hamısı az sonra 5 gəlində. Səkkiz mart günü finalçılarımız günün ilk tapşırığını yerinə getirmək üçün Bol Mart'a yollandılar. Finalçılarımız bu dəfə bir-birləri ilə pide bişirərək yarışacaqlar. Bol Martdayıq. Beləliklə, bugün qızlarımız pide eləyəcəklər. Heç vaxt eləməmişsiniz. Pizza villada siz villa eləmişsiniz. Villa pizza evində. Amma pide ilk dəfədir ki, eləyəcəksiniz. Artıq xəmir hazır, çünki burada hər şey hazır formadadır. Həm də acıyıb, özünə gəlib. Ətdir, bunlar artıq duzdanıb, istiotdanıb, çünki hər şey dediyim kimi hazırdır. Qalır indi onu, bax, bu cür gözəl biberlə, bu cür gözəl balaca çubulu pomidorla onu dada dama gətirmək. Yəni, həm də bəzək düzək verir. Amma baxır, indi onu necə eləyirsiniz? İçini necə yerləşdirirsiniz? Bunları necə doğruyursunuz? Quruluş çox önəmlidir. Deməli belə, İndi Günel xanım sizə anladacaq nə, necə, sonra çəkiləcək kənara və siz eləyəcəksiniz. Düzdür, soruşa bilərsiniz ki, burasını necə düzəldim, burası necə olmalıdır. Yaxşı qızlar, uğurlar sizə, buyurun. İlk əvvəl xəmirimizi 120 qramdan kəsəcəyik. Bəli. İlk olaraq mütəxəssisimiz qızları pidenin hazırlanma qaydası ilə tanış etdi. Bununla itəliyirsən xəmri, bununla da yığırsan, parmaqlarla da yığırsan. Belə. Siz e, burdan e, bu tərəfini elədiniz e, bu burdan şişəndə dağılması üçün yaxşıdır. Yaxşı dağılır bir-birinə. Artıq pide hazırlamağa özlərini tam hazır bilən qızlar işə başladılar. Müzik
Ay qızlar, siz də adicə baxın. Baxın bu hissəsinə. Bax, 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 bu hissə görün necə nazikdir. Sən də görün necə qalın gəlib düşüb. Məndə də. Bax, yox, sən də hələ babatdır. Bunda lap qalın düşüb. Bax hələ bu hissə necə qalın. Ay, bunu mədə yazıq necə həzm eləsin. Görək 8 mart günü hansı qız qalibiyyətini özünə hədiyyə edəcək? Əslində, baxın, pomidoru görən kimi bizim darla yadıma düşür. O dəqiqə dərhal bizim darlanın tomatı, soyulmuş pomidoru, doğranmış pomidoru, hamısı bir arada. Pidelərimiz hazırdır. Bu kimindir 3 dənə? Mənim gözəlsə. Bu sənin? Bunu əsmiş hazırlamışam. Sən 2 dənə elədin. Hə, 3 dənə səndə. Deməli 2 dənə Məlahət hazırladı, 3 dənə də Pərvanə qızımız. İndi buxara verməliyik. Üstünə hələ yumurtalamırıq. Artıq sobaya veriləndə yumurtalanacaq. Buxarda nə qədər qalacaq Günel xanım? 5-10 dəqiqə qalacaq. Çünki Günel xanım deyir ki, mən soruşuram buxara niyə verilməlidir? Deyir, orada istidən mayalanmalıdır. Maraqlıdır. Hə, buyurun. Bəlkə elə mənim özüm də girin burada bir mayalanım, buxarlanım. Deməli belə, biz pideləri qoyduq ora ki, biraz da buxar dəysin ona mayalandıraq. İndi Günel xanım açır, açır, onu çıxarırıq oradan. Aa, nə gözlə, şişdi. Hə, şişdilər. İndi biz nə edirik? Yumurtalayacaq, yumurtalayacaq, qoyacaq sobaya, artıq bişməyə. Neçə dəqiqəyə bişir, neçə dərəcədə və neçə dəqiqədə? 15 dəqiqə. Neçə dərəcədə? 220 dərəcədə. Aha, 220 dərəcədə bir haldasa 15 dəqiqədə bişəcək. Götürün qızlar, bir qəşək-qəşək onun ətrafını yumurtalayın. Görsünüz, bax, beşgəlinə qatılmaqda nə qədər ağıllı iş gördünüz. Yeri gəlmişkən bir şey deyim, bizim Instagram səhifəmizə Dərbənddən yazıblar ki, bu Dərbənddə məhz beş gəlini necə də həvəslə oturub xanımlar gözləyir və izləyirlər. Xüsusən deyirlər ki, əl işləri bizə deyir, daha çox zövq verir. Orada xanımlar deyir, biş düzü deyir, bacarırıq. Amma o əl işləri ki var, deyir, diqqətlə istəyirik ki, biz də deyir, evdə otururuq, onları bir öyrənək yaxşı-yaxşı. Təşəkkür edirəm Dərbənddə buradan çoxlu salamlar oradakı bütün gözəl xanımların. 8 martını da təbrik edirəm, gözəl insanlar. Baxın, beş gəlindəsiniz. Bunu qoyacaq sobaya və bişəcək. Günel xanım artıq ümumiyyətlə görülən iş prosesini tam dəqiq izlədi və deyəcək ki, hansı qızımız daha səliqəli və düzgün iş gördü. Baxın. Görək, hansı qızın hazırladığı pide hamını tam razı salacaq. Artıq pidelərimiz hazırdır, mini pidelərimiz. Bir də var bu boyda. Yaxşı gəlib bu boyda eləməmişsiniz. Amma alındı, gözəldir. İndi bilmirəm, Günel xanım peşəkardır bu işin içində olduğu üçün, bu mətbəxin içində olduğu üçün. O daha dəqiq deyəcək ki,
qızlarımız necə elədilər? Yaxşı tələbədilər, ya yox Günel xanım? Yaxşı tələbədilər. Amma ən əsası, məsəl üçün, daha belə deyək də, müştəriyə təqdim etmək üçün satışa veriləsi pidelərimiz hansılardır? Bu, yoxsa bu? Ya da bu, yoxsa bu? Əslində, hər ikisi yaxşıdır, amma üstünlük bunlardır. Üstünlük bu qızımızdadır. Məlahət sənindir də bunlar. Niyə, burada nə belə qüsur var, onu biz bilək? Kəsiliş forması, bir tərəfi qalın, bax bu nazidir. Məsələn, burada başını daha çox saxlayıb, burada nazir saxlayıb. Yəni, standarta... Ay, sağ ol, düz deyir qızım, səndə tamam fərq edir. Bax, elementar bir şey, düz deyir, düz deyir. Burada heç mən elə bildim ki, ümumiyyətlə, başlıq yoxdur, görünmür. Yəni, o görünməlidir, elə deyil o başlıqlar? Nə qədər də yaxşı alınsa, xəmir idi, çox qalın qaldı. Məlahətim hazırda pili o qədər xoşuma gəlmədi. Biraz, nə bilim, görünüşü çox qalın idi, belə də xoşuma gəlmədi ümumiyyətlə. Deyilinə görə Məlahətim hazırda pili daha yaxşı alınmışdı. Məlahətim bəxti gətirir ümumiyyətlə, onda mətbəx işi alınır da. Başda mən elə köklədilər ki, səndə mətbəx alınmır, alınmır, artıq səsəm də alındıra bilmirəm də. Belə, buna görə Məlahət təbrik edirik, alınır da bu qızın mətbəxi alınır, neyiniyək? Finala bir gün qalmış, bunu da elədin, bunu da elədin. Düzdür, o proses zamanı mən onun əlini izlədim, çünki onun kimi alındırmağa çalışdım və amma Pərvanə isə həmin anda fikri ancaq xəmiri yaymaqdaydı deyə çox da diqqət eləmədi və çox şeyləri gözündən yayındı. Bu, onun üçün minus oldu və qalib gəlməyimə çox sevinirəm, özümü xoşbəxt istəyirəm. Xoşbəxtəm. Günel xanım, çox sağ olun əzim. Bir daha sizin bayramınızı təbrik edirəm o gözəl xanımlarla birgə. Yəni, zəhmət çəkdiniz, vaxtınızı bizə sərf etdiniz. Burada iş o qədər belə deyək, çoxdur ki, xanımların bir dəqiqə oturmağa vaxtı yoxdur. Tək elə həmişə işləyək, həmişə bolluq olsun. Saray qəsəbəsində bol martda idi. Təşəkkür edirəm hamınıza. Birazdan nə olacaq? Elə birazdana baxsaz, biləcəksiniz. Qızlar bu dəfə 8 martı qeyd etdilər. Mən səni maç eləməmiş, hansı martdan danışam, hansı 8-dən, axı, biz... Qızların qonağı Müğənni Elnur oldu. Günün sonunda isə yaylıq həyəcanı. İstəməzdim ki, belə əziz gündə nəsəbə çox pis oldum, çünki mən özüm... Bunlar hamısı az sonra 5 gəlində. Bayram gününün ikinci tapşırığı iştirakçılarımıza sərbəst formada salat hazırlamaq oldu. 8 mart günü ilə əlaqədar olaraq qızlar salatı 8 formasında hazırlamalı idilər. Tapşırığı yerinə getirmək üçün mətbəxə daxil olan qızlarımız masanın üzərində olan ərzaqlara nəzər yetirdilər. Adətən belə deyirdilər də, oğullar, ərlər ki, 8 martda anacan qarşında dayanmış əməllərimdə gül çiçək. Mən də burdan operatorımız Rüfətə demək istəyirəm ki, 8 martda ay Rüfət, əllərimdə də kahı, qızlarla mətbəxdəyik, pişiririk, düşürürük. Nəsə hazırlayırıq. Rüfətləriniz. Gördünüz? Öz. Belə dəstə günahlarını necə də emotionla yudu. Heç onun balacasını da bizə gətirərdin, ay Rüfət. Emotion, təşəkkür edirəm. Ümumiyyətlə, emotion ətirləri xanımlar üçün bir seçimdir, bilirsiniz. Gedirsən, deyirsən ki, mənə bir dənə bu ətirdən verir. Bilirsən ki, onun bir çeşidi var. Amma emotionun müxtəlif çeşidləri var və sən öz xarakteri və uyğun emotion ətirlərindən istifadə edirsən. İndi mətbəxtdir deyə, mən onu bu dəqiqə belə-belə-belə seyləsəm. Burada qarışar ərzaqlara ətiri, ona görə də qoyuram kənara. Gördünüz? Mən illər boyu sevgiyə inanmazdım. Mənim həyatımın qonağı. İndi
qızlar qollarını çırmalayıb, çox həvəslə iş görəcəklər. Eyb yoxdur, bizim könlümüzə aldılar. Görürsünüz, əziz kişilər, necə elementardır. Ha, belə göynə, belə gürrüyən xanımlar olsun, ha, desin, mən. Amma elementar bir çiçək, bir ətir, hardandır olsun ətir, emotion-dan. Ona görə mən susuram. Bəli, insan, qadınlar tez əriyir onun qarşısında. Baxın, görürsünüz, necə gözəldir. Belə, indi neynirik qızlar? Bizdə bugün, belə deyək də, azadlıqdır bətbəximizdə, sərbəstlikdir. Haradakı slabada var? Orada sərbəstlik var, mən sizə deyim. Görün, necə gözəl tutu, hop. Baxın, hop. Çünki daha yaxşıdır. Vedrəm də ki, heç nə. İşlədəndən sonra bunu da belə istifadə etmək olar. Bayramdır, bayram abu havası. Bəli, belə bir seçim də etmək olar. Qızlar, ərzaqlar, bol martı təbrik edirəm. Orada çalışan bütün xanımları buradan, əziz xanımlar, orada nə qədər xanımlar çalışır bol martın bütün filiallarında, zəhmətkeş xanımlarımız, onları da ürəkdən təbrik edirəm və ərzaqlarımızı, hər bir bazarlığımızı oradan edirik. Bişmiş, burada artıq çoğundurumuz var, yumurtadır, kökdür, kartofdur, bizim darlanın turşu xiyarıdır, hətta soyulmuş, doğramış pomidor da var. İndi baxır da, amma ən əsası odur ki, salatımız mayonezlə qarışmalıdır və qızlar, dekor eləyəndə xayiş edirəm, bugün 8 mart olduğu üçün siz bura elə bir dekor eləməlisiniz ki, biz hiss eləyək ki, 8 martdır, çiçəklərlə yox, o 8 mütləq şəkildə yazılmalıdır. Anlada bildim, nəsə əlavə sualınız var? Yoxdursa, onu da başlayaq da, kimi gözləyirik ki, dərhal, cəld başlayaq. Kimin hansı salatı hazırlayacağını müəyyən edən qızlar işə başladılar. Anacan ağrın alım, anacan başına dönüm. Anacan ağrın alım, anacan başına dönüm. Anacan ağrın alım, anacan başına dönüm. Boyu dolanım ben. Başıma dönərəm! Bayram günü mətbəxtə yarışan qızların sürpriz qonağı oldu. 8 mart günü əlində gül çiçəklə mətbəxə daxil olan müğənni Elnur Məmmədli xanımların bayramını təbrik etdi. Çox sağ ol, Can. Bir neçə gün əvvəl, bir neçə həftə əvvəl belə deyək də, bizim Elnur, salamlayıram buradan Yusifi, mənim həmkarım, çox istedadlı aparıcı, çox intellektual səviyyəyə, yüksək səviyyəli intellektual aparıcıdır. Yusiflə belə deyək də, qonaq idim səhər proqramında və Telemost belə deyək də quruldu və bir də gördüm ki, Elnur dayanıb orada. Dedim, Elnur. Sakit durursam özdə. Çünki qorxurdum. Sən bizim verilişimizə gəlməsən, ha. Əslində, Elnurun da indi başa düşmək olur ki, vaxtı yoxdur. Amma oradan bizə söz verdi ki, mütləq 8 martda verilişimizə gəldi. Bəli, bugün bizdə 8 mart. İstəyir vaxtın olmasın, istəyir belə iraqra, belə ölüm yataqında olun. Mətanət desə ki, mənim verilişim deyəcəm gözüm üstə. Çünki mətanəti belə bir hörmətlə var. Ay, canımsan. Necəsin? Yaxşı, əzizim, yaxşı qoybun bir dən səliqəsizliyi burdan götürək. Qızlara kömək eləyirdim ki, nəsə iş görsünlər, salat eləyirlər. Mətbəxçi belə olar. Mətbəxçi belədir. Mətbəxin özəlliyi, gözəlliyi var. Ay, əlbəttə, həm də qızlarımız yarışır. Final həftəsidir. Sabah artıq, belə deyək də, məlum olacaq ki, bu qızlardan birinci yer, çünki cehiz veririk, cehiz veririk, mebel veririk. Çox möhtəşəm bir verilişdir deyərdən. Həm də öyrənirləri, ay Elnur. Əlbəttə ki. Əvvəl bizim dövrümüzdə belə şeylər yox idi ki, nümunəvi verilişdir. Bax, ana mahnısının, deyirəm, mən müğəni deyiləm, sözlərin bilmirəm də, haradasa zümzümə eləyə bilərəm. Amma içəri girdi Elnur, tamamladı. Analarımıza aid bir şey oxuda, nə ürəyindən keçir Ürəyin nə istəyir gözəl analara? Heç mənim həmişə analar mənim üçün başımın tacıdır. Əlbəttə. Və mən bunu həmişə deyirəm ki, və mənim üçün fərqi yoxdur. Mən hansı bir xanımı görərəmsə, mən ana deyə müraciət edirəm. Fərqi yoxdur. Mən heç vaxt bibi, xala kəlməsini sevmirəm. Mətanət ana.
O heç. Mətanət mənim bacım da, əzizim. Canım sağ ol. Və çox sevirəm ki, analarda fərq qoymadan hər bir anaya ana deyə müraciət edəyim. Bəli. Mən sevmirəm. Ay, filan kəs bibi salam, filan kəs xala salam. Ana. Müraciət edəyim. Ay, anam, salam. Ya, ay, anam, buyurun, eşidirəm. Ay, Allah. Var olsun bütün bizim analarımız. Və deyərdim ki, nə qədər qazandığım o hörmət, nə qədər ki, hansı bir uğura, yəni, attım atmışam, uşaq. Mütləq şəkildə orada mənim valideynlərim və ən çox da anamın... Ananın adı nədir burdan bir? Geç. İradə xanım. İradə xanım. Ay, iradəli xanım. Bəli. Elə belə ad, ümumiyyətlə, adının çox böyük önəmi var. Bəli. İradəli xanım, bəli, bəli. İradə. Xanım, öpürəm sizi, canımsınız ki, bax, bu cür gözəl övlad böyütmüşsünüz, dünyaya gətirmişsiniz. Özə Elnur, anasının qədrini dəhşət dərəcədə bilən insandır, ha? Mən bunu bilirəm. Siz inanırsınız ki, mən adı yuxudan ayılıram, ya tutalım evə girəm. Birinci soruşduğum kəlmə mama hanı. Ay, canımsınız. Və ümumiyyətcə, mən ana anlayışı mənim üçün böyük bir, deyərdim ki, zirvə deyərdim. Ümumiyyətcə, xanımlar. Ümumiyyətcə, xanım anlayışı. Və çox sevinirəm ki, mən Azərbaycan evladıyam. Və çox sevinirəm ki, bir Azərbaycanlı xanımı mənə dünyaya gətirib. Sevgidən doğulmuş bir səfincisən, ürəyinə şirin təbəssümüsən, bənzərində yoxdur, sən yeganəsən. Azərbaycan qadını, Azərbaycan qadını. Ürəyindən nə keçir? Vəsf eləyirik bütün xanımlarımıza, Azərbaycan xanımlarına. Qızlar bu dəfə 8 martı qeyd etdilər. Mən səni maç eləməmiş. Hansı matdan danışaq? Hansı 8-dən? Axı, biz... Dən buraq. Ooo, süper! Qızların qonağı müğənni Elnur oldu. Balım qara gözlü dilbərim, şirin sözlü dilbərim, harada qaldı gəlmədin, günər özlü dilbərim. Günün sonunda isə yaylıq həyəcanı. Deməzdim ki, belə əziz gündə nəsəbə çox pis oldum, çünki mən özüm... Bunlar hamısı az sonra Beşgəlində. Patron tumlarının, Berlin Alman mallarının satış mərkəzinin baş sponsorluğu ilə Qaracanın, Slabada məhsullarının, Bizim Ev Mebel şəhərinin, Emotion parfüm və dezodorantları, Herbaflora məhsullarının və Vanish'ın sponsorluğu ilə Beşgəlin reklamlardan sonra davam edəcək. Qızlar bu dəfə 8 martı qeyd etdilər. Ooo, süper! Qızların qonağı müğənni Elnur oldu. Balım qara gözlü dilbərim, şirin sözlü dilbərim. Günün sonunda isə yaylıq həyəcanı. İstəməzdim ki, belə əziz gündə nəsəbə çox pis oldum, çünki mən özüm... Bunlar hamısı az sonra Beşgəlində. Ay, qara gözlü dilbərim, şirin sözlü dilbərim, harada qaldı gəlmədin, gülər özlü dilbərim. Yoruldum sevgilim, yol gözləməkdən, yolları gözümə düzə bilmirəm. Yoruldum hardasan, tez gəl deməkdən, mən bu ayrılığa dözə bilmirəm. Dözə bilmirəm, dözə bilmirəm, mən bu ayrılığa dözə bilmirəm. Sizdən ümidimi kəsə bilmirəm. Balım qara gözlü dilbərim, şirin sözlü dilbərim, harada qaldı gəlmədin, günər özlü dilbərim. Qara gözlü dilbərim, şirin sözlü dilbərim, harada qaldı gəlmədin,
Gülür üzlü dilberim. Ay bravo. Ay nə gözəl. Ay nə görüncə gözəl. Çox belə fərqli səsin var Elnur. Hələ o vaxtı Şironda oxuyanda bizim Murad Dadaşovun mərc şousu var idi. Oo. Ay möhtəşəm bir şou idi. Muradı buradan salamlayıram, onun ailəsini. Bəli, düzülürdüz belə hamınız. Uşaqları da buradan salamlayıram hər bir kəsi. Və sənin səsin ümumiyyətlə o uşaqlardan seçilirdi. Dəhşətli dərəcədə. Bax bu boğazlarından. Bir ara bilmirəm o özün demişdi. Yəni ki mən uzaqlaşıram səhnədən. Nə hara uzaqlaşırsan? Səhnədən deyil. Bu yanlış xəbərlər verirlər. Yəni yanlış veriblər elə. Bizə xəbər başlıqları elə verilir ki, yəni hər kəsi cəlb eləsin. Aha. Nəyə istəyirsiz əl atırlar da ki, cəmaət açsın oxusun. Aha. Efirdə dedim ki, mən çox istəyirəm səhnə müğənnisi statusunu qazanaq. Yəni çox üzürsəm, el şənliyi biraz insanı peşəkarlıqdan uzaqlaşdırır. Razıyam. Mən bunu istəyirəm. Problem deyil, el şənliyinə dəvət alaq. Necə? Məsələn, sırf gələk bir saat öz musiqiçilərimizlə, gələk öz proqramımızı gözəl təqdim eləyək çıxaq. Bu başqa, yəni demirəm orada gəldiyi belə sırf lirik oxu. Xeyr, şov gəşən göstərək, çıxaq. Ay, nə gözəl. Bunu bütün saytlar götürdü ki, Elnur dedi ki, mən Elnur oxumur, Elnur atır. Dünən müəllimim zəng eləyib, Vagif Kərəzadə. Elnur, nə yazıblar, bu doğrudur? Dedim, yox, Vagif müəllim, mən yəni... Mən necə bu sənətə ata bilərəm? Mən bu sənətlə nəfəs alıram. Dedi, yox, belə bir şey eləmək. Şey olmaz. Dedim, yox, belə bir şey demişəm ki, belə-belə. Hə, o yaxşı bir şeydir. Belə-belə, belə düşürür, yox, başa düşürürlər, belə yazırıq. Belə, bizim mətbəxtə qızlar, nə inirsiniz? Başım qarışıb Elnurla söhbətə şaqqaşırıq. Söhbət eləyirək, baxıram. Baxırsan. Çox səliqəli xanımlarımız var, maşallah. Belə, bir az sonra bizim qızlarımız işlərini görsün. Mənim ona çox gözəl sürprizim olacaq sizə. Aa, bəli, bəli. Sürpriz nədən ibarət olacaq? Birazdan görəcəksiniz. Biz mətbəxtə də işimizi yekunlaşdırır. Keçirik sürpriz salına. Bizim axı sürpriz salımız da var orada. Odur ki, Elnuru orada gözləyək. Qızlar isə işlərini Vurulmuşam mən sənə, anazilə, nazilə. Danış sənə, din sənə, anazilə, nazilə. Görək sonda, hansı qızın hazırladığı salatı bayram günü hamı ləzzətlə dadacaq? Hansı qızınsa hazırladığı salatı heç özü belə bəyənməyəcək? Bunu birazdan biləcəyik. Artıq mətbəxtə işlərini bitirən iştirakçılarımız hərəsi özünə məxsus şəkildə 8 formasında salat hazırladı. Görək qaynanamız qızların hazırladığı salatlara necə qiymət verəcək? Belə, mətbəximizdə 8 martda həsr olunan bizim kompozisiyamız bax, bu cür yekunlaşdı. Qızlar çox gözəl bəzək verdilər xanımlar üçün. Bu da bizdən, yəni 5 gəlindən bizi izləyən bütün xanımlara hədiyyə. Bax belə. İndi dadı necədir, tamı necədir, hələ ki bir söz deyə bilmərik. Ona görə qoyuruq bunu bura. Veririk Elmira xanıma çəngəli. Çox sağ olun. Buyurun əzim. Elmira xanım, bir dəqiqə, bir dəqiqə, buyur, buyur, buyur. 8 martdır, anacan, lan tezdən oyanmışam, əllərimdə salatlar qarşında dayanmışam. Mən səni maç eləməmiş, hansı martdan danışam, hansı 8-dən, axı, biz dən vuraq. Ooo, süper. Təbriklər, ayrazım var. Sağ olun, sizdən belə qızlar. Çox sağ olun. Sizə təbrik edirəm, Allah can sağlığı versin. Allah ürəyincə versin. Çox sağ olun, çox sağ olun əzizim, çox sağ olun. Dikövrəldəcəyim, mən ağlatacaq. Ürək məsələsində demişəm, toxunma. Sən hər şeyə layiqsən. Buyurun əzizim. Baxaq görək qızlar, bax. Yaxşı format vermişsən, xoşuma gəldi. Bu şüütlər, o çiçəklər qəşəngdir. Çoban yazdığını oxşayır istə.
şey edelim Raxan. Şirin idi. Dozluydu. İstediğin tuzlu olsun. Öyle istersen ki tuzlu olsun. Bir defa değişiyorsun. Mesela o, mesela o dedi bir defa değişikliği var. Yine de azdı. Ama ne? Yaylıqda diyeceğim. Ay, yine insanla gözüküyor. Hesus da tuzlu değil belki de. Yaylığa kadar ise bizim sürpriz gözlüyor. Elmira Hanım, öyle biz kızlarla burada iş görende bizim çok güzel dostumuz, müğennimiz Elnur geldi. Elnur içeri girdi, bir abu havanı değişti ve dedi ki, sürpriz gözlüyor sizi. Nasıl? Ne sürprizdi? Hele ki bilmirik. Ama bugün 8 Mart'tı. Biz hanımların bayramıdır. Aziz kişiler işitirsiniz. Biz hanımların. Bəli. Eşidirlər. 8 Mart'da kim 8 dəfə tənbih olunacaq? Bax, onu da görəcəksiniz. Elnur dedi, gələcəm. Dedi, sürprizim var. Çıxdı, gəldi. Gəldi başımıza aldı, mətbəxtə. Dilibərim, qara gözlü ve dilibərim oxuya-oxuya. Nə bilim, dedi, sürprizim var. Bəlkə gəlib qara gözlü yanına. Bilmirəm nə sürpriz. Bəlkə gələcək, amma o elə insandır ki, dediyini eləyən bir insan. Zalla, yəni, heç kim dalınca qeybət elədim. Qeybət elədim ki, elə siz də dəhşətsiniz. Hələ gəlib çıxmamış, bax, tamam olmamış, dalınca dalınca. Elmə xam, xarş edirəm, masanın üzərində qaynanalıq eləməyik. Gün bayramdır. Gəlin yaxşı şeylərdən danışaq. Yaxşı şeydən danışırıq da biz də. Elnurun arxasınca danışmaq o deməkdir ki, bir şey danışaq. Bayramımız mübarək. Dəyərli xanımlarımız. Ay, bu nədir belə? 3 gün yatmamışam bu tortu mən siz xanımlar üçün hazırlamışam. Sən bişirmisən. Sizin, bayramımız mübarək. Bunlar bizim artıq mətbəxtə var idi. Bayramımız mübarək. Sağ ol. Ay, Elnur. Burada oturun. Gəl yanıma. Gəl, gəl. Əziz xanımlar. Gəl yanıma, can. Bugünkü gün münasibətilə sizi təbrik edirəm. Çox sağ ol, əzizim. Bütün bəylərin adından təbrik edirəm. Allah siz xanımları başımızın üstünə əks eləməsin. Həmişə başımızın tacı olaraq, elə həmişə elə başımızın tacısız, elə də qalın. Çox sağ olun. Var olun və heç bir evi siz xanımlarsız heç vaxt təsəffür eləmirik. Var olun. Çox sağ olun. Bayramımız mübarək. Amin. Mətbəxtə Elnur çox gözəl bir ifadə işlətdi. O mənə doğrudan təsir etdi. Allah dünyasını dəyişən valideynlərimizə rəhmət eləsin. Çox gözəl bir ifadə deyir, səhər yuxudan oyanan kimi. O dəqiqə deyirəm, mama hanı? Bilmirəm, o his mənə dəhşət belə tərpətdi. Çünki mənim anam da dünyada yoxdur. Amma mən hər səhər, Elnur, onu elə biləm ki, evdədir. Səhər oyanıram. Ruhu sağ olsun. İstəməzdim ki, belə əziz gündə nəsəbə çox pis oldum. Çünki mən özüm... Bana sənə boyun bayramdır. Allah bütün analarımızı başımızın üstündən əks eləməsin. Dünyaların dəyişənləri Allah rəhmət eləsin. Yəni, o ifadəni mən hər gün özüm deyirəm, deyirəm. Görürsən, anamanı kəşf evdə olardı. Yəni, analarınızın qədrini bilin. Bunu demək istəyirəm, əzizlərim. Çox üzr istəyirəm. Anan hal-hazırda yanımızda deyil, amma tərbiyəsi və onun yetişdirdiyi övlad hər xalqımıza çox xeyirli bir övlad olur. Bəli. Bax, buna görə ağlamağa dəyilir. Yox, çox təsirləndim. O sözü və görə təsirləndim ki, doğrudan da ananı neçə yaşından asılı olmayaraq axtarırıq. Ana, lap ailəli səndə düzdür, öz həyatın var, sənin öz çevrən var, həyat yoldaşı var. Amma doğrudan da o elə bir varlıqdır ki, ananı axtarırıq. Demirik ya səhər oyanan kimi atamanı, deyirik doğrudan da anamanı. Körpə uşaqlar, evdə məsəl üçün də uşaqlar, o dəqiqə, ay mama, ay mama, ay mama, mən bir dəfə işitmirəm ki, ay ata desinlər. Hər bir çətin işdə doğrudan da analarımıza Allah can sağlığı versin, analarımızı qorusun. İradə xanım, öpürəm sizi, bax, bu cür gözəl evlat dünyaya gətirdiyiniz üçün həmişə anan yanında olsun. Elnur, çox sevindim bugün sən buradasan. Mən sənin burada olmağın mənə çox böyük belə təsir etdi. Həqiqətən, yaxşı mənada təsir etdi.
İstəyirəm bir mahnı eşidək, biraz bu havadan çıxaq. İstəyirəm bir şənlənək. Elnurun mahnısı var. Mən istəyərdim, çox istəyərdim. Bu havanı görüb, ümumiyyətcə, bugünkü günə əsasən mən istəyərdim bir gözəl repertuarlı bir mahnı var. Sırf həsr eləmişəm, bax siz Azərbaycan xanımlar. Ay, nə gözəl. Alqışlayaq Elnuru, alqışlayaq canım. Sevgidən doğulmuş bir saf incisən, ürəyindən şirin təbəssümüsən. Bənzərində yoxdur, sən yeganəsən. Azərbaycan qadını, sən bir incisən. Sevgidən doğulmuş bir saf incisən, ürəyindən şirin təbəssümüsən. Bənzərində yoxdur, sən yeganəsən. Azərbaycan qadını, Azərbaycan qadını, ən gözəl arzular qoy sənin olsun. Ən gözəl dualar sənin olsun. Ömrüm qəlbin kimi nurla boyansın. Azərbaycan qadını, Azərbaycan qadını, ən gözəl arzular qoy sənin olsun. Ən gözəl dualar sənin olsun. Ömrüm qəlbin kimi nurla boyansın. Azərbaycanın mehriban qadını. Qarşında baş əyir qürurlu dağlar, çiçəklər həsədlə sənə baxarlar. Adın çəkiləndə durular sular. Azərbaycan qadını, sən gözəlliksən. Köməyə çatırsan hər saat, hər an, səni düşündükcə fəxr edir insan. Xalqına Tanrıdan gələn bir paysan. Azərbaycan qadını, sən mehribansan. Ən gözəl arzular qoy sənin olsun. Ən gözəl dualar sənin olsun. Ömrün qəlbin kimi nurla boyansın. Azərbaycan qadını, Azərbaycan qadını, ən gözəl arzular qoy sənin olsun. Ən gözəl dualar sənin olsun. Ömrün qəlbin kimi nurla boyansın. Azərbaycan qadını, sən mehribansan. Əslində, Elnur, mən buna bir mahnı deməzdim, mən buna bir romans deyərdim. Bəli, həqiqətən, bir romans da. Mən elə bildim ki, bir gözəl, böyük bir əsəri dinlədik, çox gözəldir və orada royal, orada orkestr, çox möhtəşəm bir ifa, möhtəşəm bir əsər, doğrudan belədir. Musiqini kim yazıb, sözləri? Musiqisi Aynur xanım adlı qızına aiddir, sözləri Leyla xanım Əliyeva aiddir. Çox gözəl. Gözəldir, çox gözəldir. Biz də təşəkkür edirik, bilmək ki, tək sən hədiyə ilə bizi sevindirdin bu cür gözəl ifadan sonra. Necə biz səni hədiyəsiz? Əvvəla, mən İradə xanımı burdan bir daha təbrik edirəm. Karacadan anana gözəl bir hədiyə. Mən qəbul edə bilərəm axı. Nətər yana? Buyur sizin
bayramımızı. Səni döyə-döyə yasalarım. Necə yanı? Onu İradə xanıma göndərdim. İradə xanıma. Sənin özünə isə əlbəttə ki, kişilər bayramı olmasa da, amma Elnur bizim əzizimiz, qonağımızdır. Biz heç bir qonağı buradan əli boş qaytarmırıq. İradə xanımın bizim baş sponsorumuz olan Berlindən sənə qəşəng hədiyə. Siz əziyyət çəkmişsiniz. Baş sponsorumuz olan patron günə baxan tumlarından hədiyə və mən bilirəm ki, Elnur biraz tez-tez xəstələnəndi, qripsad olanda və bilirəm ki, o dəqiqə İradə xanım ələyəğa düşür. Canım İradə xanım, heç ələyəğa düşməyim. Deyək, göndərirəm. Herba Floranın sırf, bax, qripə, nə bilim, mədaltı vəzə. Qardaş, nə içirsən, heç hamısı bunun içindədir. Bu da bizdən sənə. Woman, walking down the street, pretty woman, the kind I like to meet, pretty woman. Mənim üçün isə bu xüsusi özəl bir buraxılışdır emosiyondan. Necə gözəldir. Bugün 8 martdır. Xahiş edirəm, ayın 13-ü də ad günümdür. Martın 13-ü nəzərə alarsınız. Pretty woman. Bu da xanımlar üçün bir mini atəş və şanlıq. Qulaqlarınızı tutun. Və salam, burada da yekunlaşdırdıq məcəm. Bir daha gözəl xanımlarımızı, gözəl qadınlarımızı 8 Mart bayramı, Beynəlxalq Qadınlar Günü münasibəti ilə ürəkdən təbrik edirəm. Və beləliklə həyəcan dolu an gəlib çatdı. Günün tapşırıqlarını yerinə yetirən Məlahət və Pərvanə yaylıq vermə mərasiminə toplaşdılar. Görək 8 Mart günü qaynanamız kimi yaylıqla sevindirəcək? Amma bugün də işlər oldu, nə olsun bayramdır? Bayram öz yerində. İşlərimiz öz yerində, yarış öz yerində. Düz deyilə də çox iş görməsəz də, iki iş gördünüz, amma bir iş gör, onu bəli, özəl təqdim et. Hə. İndi Elmirə xanım deyəcək nəyə necə təqdim etmişsiniz. Buyurun, əzizim. Çox sağ olun, Mətanət xanım. Mətanət xanım, pideni siz görmüşsünüz. Bəli. Siz izah eləyin. Bolmarta getdik səhər. Orada çox peşəkar xanımlar çalışır, özünüz gördünüz. Qızlar, deməli, orada Günel xanım özü birinci göstərdi. Fikir verdinsə, qızım, necə bir bərabər idi. Amma sən bişirəndə bir tərəfi qalın, bir tərəfi nazik, başlıq ümumiyyətlə yox idi. Belə kör-köbut bir şey alındı. Qalın da olanda onu yemək mümkün deyil. Özünüz artıq bilirsiniz bu məsələni. Amma qızımız da Məlahət də çox yaxşı alındı. Çünki, mən bu sözü kəsirəm, amma çünki mən o prosesi diqqətdən izlədim. Amma Pərvanəyə mən dedim ki, Pərvanə, bax, sonra elə. Amma halbuki o xəmiri yayırdı həmin anda. O dinləmədi, həm də izləmədi. Məncə ona görə yaxşı alındıra bilmədi. Belə. Niyə alındıra bilmədi? Mən bilə, xoşuma gəldi. Mümin görüşmüsü deyildi. Orada profesional xanımlar daha dəyilir. Görünüşü yaxşı idi. Hə, görünüşü mə qəşəyir. Amma orada deyir o santimetr məsələləri var da, nə necə olmalıdır. Pidenin quruluşu var da, qızım. Biz ondan kənara çıxa bilmərik axı. Sonra gəldik sizin salatlara. Salatlar ümumiyyətcə pis deyildi. Pis deyildi. Amma gəl düzünü deyək. Məlahət səndən gözəl bəzərmişdi. Çox. Düzdür. Hə, o. Bəzəmək yaxşı idi. Amma belə götürəndə dadları pis deyildi. Bugün yaylıq. Pərvaniyə çatacaq. Bu da Elmirə xanım 8 Mart əziyyə. Bayram. Sağ olun. Qoxdum mənim, Niyə? Niyə? Nə bilməcəksin? Ay qız, nə olur bizi alarsan da? Sən də alma olasan, Neyini mək almalıyam mən? Həkəm bir almalıyam, almalıyam. Öz adamı gözləyirdim halbuki. Mən hələ belə şey görməmişdim. Belə iştirakçı olmamışdım. Vəssalam. Gəl. Gəl, yaylığını verim. Çox sağ olun. Bayramınız var. Gəl, çox sağ olun. Bu qədər. Deyirəm, dördüncü günü də belə yola saldıq.
Sabah finaldır. Sabah qızlarımızla artıq son işlərimizi görəcəyik. Finalçımızı, qalibimizi, hər iki qızımız qalibdir. Mən sevirəm Qaracanu möhtəşəm şuarını ki, paylaşacağımız çox şey var. Bax, hər iki qızımızı sevindirəcək. Amma mebeli daha biz ortadan bölüb yarsın bu tərəfə, yarsın o tərəfə göndərə bilmərik ki, məhz mebelimiz də bir ünvana gedəcək. Belə, onlar işimizi yekunlaşdırdıq, əlbəttə şərtdir. Biz sponsorlarımızı da düşünürük. Siz də bizi düşünün. Düşünün və sabahı gözləyin. Saat 15:15.